Milad bayramı Azərbaycanda da qeyd edilir. Azərbaycanlı xristianlar paytaxtı Xətai rayonunda yerləşən Katolik kilsəsində Milad günü ilə bağlı mərasim keçirdi. Keşiş Vladimir Baxanın ənənəvi çıxışından sonra dualar edildi. İlahi mahnılar oxundu. Mərasimin sonunda keşiş kilsəyə toplaşan inanclılara ayrı-ayrılıqda xeyir-dua verdi. Dünəndən başlamışıq, amma əsas bu gündür. Allah bəşəriyyəti şərdən qorumaq üçün oğlu İsa'nı göndərdi. 25 dekabr, Milad günü də bunun əlamətlərdir. Vladimir Baxata Azərbaycanda xristiyanlara olan münasibət haqqında bunları dedi. Azərbaycanlıların çox minillik mədəniyyəti var, onlar müsəlmandırlar və biz bilirik ki, bir çoxları üçün fərqli və yad görünən baxışları qəbul etmək çətindir. Biz bunu anlayışla qarşılayırıq. İnanırıq ki, müsəlman, katolik, pravoslav, yahudilərin yanaşı yaşadığı Azərbaycanda gerçək tolerantlıq var. Biz də yerli əhalinin münasibətini yerində soruşduq. Azərbaycanlı xristianlara münasibətidir? Lap yaxşı, əla. Heç bir təfavut yoxdur. Bizim respublikada tolerant ölkədir, hamı yaxşı, mehriban yaşayır bütün dinlərin nümayəndələri. Münasibət necə? Bir müsəlman olaraq belə də, yəni çox da belə yaxşı deyil. Çox yaxşı. Bu gündə onların Rojdestvasıdır. Onlara çox böyük, necə deyim, böyük hörmətim var. Ona görə mən uzun müddət Rusiyada yaşamışam, bunların bayramını mən də onlarla beraber qeyd eləmişəm. Hər kəsin öz dini var, hər bir dinə də hörmət eləmək lazımdır. Tutası, onlar da kütləvi şəklində xitər yoxdur ki, Milad bayramı keçilsin də, cəmi şəklində. Öz qurbunu keçilə bilər, çünki bura müsəlman dövlətidir. Cəmi xristiyanları təbrik eləyirəm bayram münasibəti ilə və münasibətim çox yaxşıdır, normaldır.